xəbər verdiyimiz kimi əməkdar artist Gülbahar Şükürlü xərçəngə yoluxub. Big Az xəbər verir ki, əməkdar artistin vəziyyəti daha da pisləşib. Nitqi tutulan, yoldaşını itirən Gülbahar Şükürlünün son paylaşımı ürək dağlayıb. O, həyat yoldaşı ilə fotosunu paylaşaraq ilk və son sevgim şərhini yazıb. Qeyd edək ki, əməkdar artist həyat yoldaşı Zakirin ölümünü qəbul etmirdi. İddialara görə onun stresdən başında şiş yaranıb. Fotonu təqdim edirik.